Tovuzda dəm qazından zəhərlənmə hadisəsi qeydə alıb. Hadisə rayonun Abulbəli kəndində baş verib. 44 yaşlı kənd sakini Bəhlul Həsənov vanna otağında çimərkən sobadan çıxan dəm qazından boğularaq huşunu itirib. Bəhlul Həsənov ailəsi tərəfindən Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəyə ilkin tibbi yardım göstərildikdən sonra onun vəziyyəti normallaşıb. Hazırda vəziyyəti orta ağır qiymətləndirilir. Bugün bizə Abulbəli kənd sakini 1979-cu il təvəllüdlü Ələkbərov Bəhlul dəm qazı ilə zəhərlənmə ilə daxil olub. Daxil olarkən vəziyyəti çox ağır idi. Hal-hazırda şükür təhlükə sovuşdu. Hal-hazırki vəziyyəti kafidir. Kamran Əskiparalı, Cabir Məmmədov, Səs TV, Tovuz.